Bak görsün, mən hələ həyatımda belə gülməli prezident seçkiləri görməmişəm. Namizədlər əlindən gələni edir ki, xalq bunlara səs verməsin. Xalq bunları seçməsin. Elə bir şey görmüşsün Yusuf. Namizədin biri çıxıb deyir ki, məni prezident seçsəniz sizə qəzet paylayacağım. Biri çıxıb deyir ki, lotereya oynasanız pul qazanacaqsınız. Biri çıxıb Sahil Babayevə təşəkkür göndərir. Bir sözlə, seçkilər deyil, dəlixanadır, dəlixana. Baxın görün bu kuklalar efirdə hansı oqqalardan çıxırlar. Baxın, baxın. Prezidentliyə namizəd Qazi Nurullayevdir. Buyurun. Əziz seçicilər, məhz sizin üçün dövlət qəzetlərindən biri həftədə iki dəfə nəşr olunmaqla hər bir Azərbaycan ailəsinin evinə çatdırılacaq. Bu qəzetdə mədəniyyət, ədəbiyyat... Eşitdiniz? Eşitdiniz bu nə deyir? Cəmaat yeməyə çörək tapmır. Bu da deyir ki, qəzet paylayacağım. Ay Razi Nurullayev, o qəzeti götür. Bük, qoy cübüvə, gel. Mövzuya keçməmişdən qabaq, mən istəyirəm Sosial Müdafiə Naziri Sahil Babayeva təşəkkürümü bildirim. Keçən debatda deməli, qaldırılan məsələ operativ olaraq həll olundu və buna görə də yenə də Naziri Sahil Babayeva təşəkkürümü bildirirəm. Doğru bilirəm. Mənim namizədimə bax da, multfilm deyir, multfilm. Adam prezident olmaq istəyir. Durub efirdən Sahil Babayevə təşəkkür göndərir. Halbuki bilir ha, bu xalq Sahil Babayevə nifrət eləyir. Öl, öl yerə gir, heç nə demirəm sənə. Mənə səs versəniz, mənə etimad göstərsəniz, göstərsəniz, üzrəm. Görüşlərdə deməli, mənə sual verirlər ki, niyə biz varlı deyilik? Yəni ki, vətəndaş, adi bir vətəndaşın bu qədər problemləri var. Bir nəfər evdə oturub, deməli, oturub divanda və əllərini qaldırıb yuxarı, Tanrıya müraciət edir ki, bax, işləmişəm, pulumu az olub, maaş az olub, işdən çıxardıblar. Sonra istəmişəm, bugün kredit borcum var, faiz borcu var, verə bilmirəm, sosial problemləri və s. və s. Hətta deyir ki, mən lotereya bileti alsam da, bilirəm ki, heç uda bilməyəcəm də. Bir neçə gün bunu davam eləyir, danışır, axırda yuxarıdan göylərdən səs gəlir ki, sən gedir, çoxmuz o lotereya bileti al ki, mən sənə kömək edeyim. Bax, belə namizədə nə deyəsəm? Ay Fuad Əliyev, o lotereyanı götür. Dük, qoy cübüvə,